Salam əziz dostlar, burada bir daha da müraciət edirəm əhalinin Əmək və Əhalinin Sosial Müdafiə Naziri cənab Salim Babayevə. Hörmətli Salim müəllim, hal-hazırda gördüyünüz kimi qazimiz Qoşqar Hacıyevin yanındayıq. Hal-hazırda gördüyünüz 2 ilə yaxındır komadadır. Hal-hazırda vəziyyəti də bu dəqiqə də hal-hazırda da qan köçürülür. Və bizim şanlı bayrağımız, bizim qardaş dövlət, bizim dost dövlət, Türkiyənin bayrağı hal-hazırda Qoşqar Hacıyevin qazinin başının yanındadır. Cənab nazir, bu ailənin problemi var, dəfələrlə də sizin qəbulunuza düşmək istəyirlər. Heç kim bunları imkan yaratmırlar ki, sizlə görüşsün. Xahiş edirik sizdən, bu qazimizin adından. Bunun anasının, Qoşqar Hacıyevin anasını qəbul edəsiniz və onu dinləyəsiniz. Həqiqətən də problem sizin dəstəyinizdən həll olmağa dəyər. İnşallah onu da dəyər verərsiniz. Xahiş edirik, bu ailəni mən özüm itirmişəm. Həlli var. Həlli var. Sizə dəstək verəsiniz. Cənab nazir sizdən dəstək gözləyir. Qoşqar Hacıyevin anasını qəbul edin və öz bir vətənpərvər oğul kimi sizə ümid edir ki, siz dəstək verəsiniz. Yaşasın Azərbaycan dövləti. Heydər Əliyev fonduna da təşəkkür edirik ki, bu qazimizin bu şəraitdə yəni nə lazımsa dəstək verirlər. Allah köməkləri olsun hörmətli birinci vitse-prezidentimiz Mehriban Akif Əliyev. Çox sağ olun, var olun, əziz dəyərli Azərbaycan xanımı. Bizim qardaşımıza bax belə, yəni bu ailəsinə dəstək vurursunuz, yəni dəstək verirsiniz və onların da bu qardaşımızın həyatla yəni vidalaşmağına imkan vermirsiniz. Allah sizləri var eləsin. Bax qazimizə belə dəstək verirsiniz. Salih Babayev. Allah köməklər olsun, qardaşıdır. Və Salih Babayevdən də xahiş edirik, ailənin müraciətini dinləsin. Xahiş edir sizdə. Dəfələrlə gəlsələr heç kim onu sizin qəbulunuzə buraxmır. Xahiş edirik, dəstək verin. Salih Babayevdən dəstək gözləyir. İnşallah bir də gələcəyim inşallah. Qoşqar Hacıyevin adından Salih Babayevə xahiş edir.